Çox sağ olun. Tamamilə sizinlə razıyam. Bu artıq şahmat Bakı Şəki Open deyil, bu festivaldır. Tam bir demək olar. Görürük ki, çox sayda gənc şahmatçılar, uşaqlar iştirak edir. Hörmətli ev sahibləri, hörmətli Elxan müəllim, hörmətli Təbriz müəllim, hörmətli sponsorlar, Mahir müəllim, çox sağ olun. Mən o cümlədən sağlamaq istəyirəm bizim şahmat prezidenti Patriarx İsmail müəllim. Hörmətli valideynlər, hörmətli təşkilatçılar, ən əvvəl, ən öncə hörmətli iştirakçılar, hörmətli uşaqlar, hakimlər və bütün bu turnirə aid olan, təşkilatına aid olan bütün şəxslər. Bu gözəl festivalda, Şəki Open turnirində hamınızı salamlamağın böyük bir gurur hissi keçirirəm və çox şadam ki, bu il turnirin iştirakçılarının sayı ötən ilə nisbətən artıq 400-ü aşıb keçib, 409 iştirakçı qeydə alındı. 10 bölgədən şahmatçılar var burada. 10 bölgədən olan şahmatçıların sayı da 30-u keçib və bu rəqəmlər gördüyümüz kimi ötən ilə nisbətən daha yaxşılaşır, daha və Azərbaycanda Azərbaycan Chess Tour yarışlar silsiləsi çərçivəsində belə istihamlı, belə təşkil olunmuş və belə təmsilçiliyi olan turnir hələ indiyəcən olmur. Əlbəttə, Bakı Open biz bir kənara qoyuruq və əsas bizim regionlarda olan turnirləri biz bu münasibətlə qeyd etmək istəyirik. Və bir daha təşkilatçılara öz qərarını bildirmək istəyirəm. Bildiyiniz kimi, qeyd edək ki, Azərbaycanda şahmat dövlət himayəsi altındadır. Azərbaycan şahmatçıları hər zaman dövlətimizin dəstəyini, köməyini hiss edirlər. Bu münasibətlə biz şahmatçılar, şahmat ailəsi, Azərbaycan Prezidenti İlham Əliyevə, bizim prezident, prezident Mehmet dərin təşəkkür hisslərimizi bildirmək istəyirik. Bu turnirə mən baxdım, gördüm ki, turnirin gözəl bir logosu var. Doğrudan da yaxşı məharətlə hazırlanıb. Və qeyd eləmək istəyirəm ki, Azərbaycan Şahmat Federasiyasına özünün rebrandingi elədi, logosunu dəyişdi və bizim yeniləşmiş logomuzun həyata çıxdığı, belə həyat sürməyə başladığı ilk böyük turnir Şəki Open Beynəlxalq turniridir. Sizlərə əlbəttə belə bir gözəl məkanda turnir keçirilməsi sevindirməyə bilməz. Xüsusilə mən xarici iştirakçıların əvəzinə sevinirəm ki, Azərbaycan təbiətli bütün gözəl bölgələr bu Azərbaycan həm təbiəti ilə, həm mətbəxi ilə məhz burada Bankalda şəkildə olacaqlar və təsəvvür edə bilərəm ki, onların hər şey yuxarı olacaq. O cümlədən mən sizlərə maraqlı partiyalar, ədalətli oyun, qələbələr arzulayıram. Bir daha bayramınız mübarək olsun.